Tərbiyə zamanı uşaqların gözündə uşaqlıqdan hey Allahı böyütmək lazımdır. Vallahi düz tərbiyə vermirik. Qonşudan dala qalma, başqası oxudu, de onun oğlu filan yerə qəbul oldu, sən ki sən qaldın filan. Bu uşağı da eləmişik öz şan şöhrət vasitəmiz. Mənim oğlum filan yerə qəbul oldu, onunki filan yerə. De o gün qız uşağı intihar eləyib buna görə. Ata deyib ged özü öldür, mən gələnəcəm. Bu biabırçılıqdır yəni. Elmi bütə çevirməkdir bu. Uşaq gedib kəsilib imtahandan. Mən məsələn bir valideyn olaraq övladlarıma demişəm, indi də deyirəm ki, mənə heç maraqlandırmır. Mənim üçün önəmlidir sənin təhsil almağın. Mən bir valideyn kimi çox istəyirəm ki, sən savadlı olasan, təhsilin bu xeyirləri var. Amma mən sənə təzyiq eləməyəcəm. Hansı nəticə göstərirsənsə, mən sənə nəticəyə görə cəza verməyəcəm. Özün bil, düşün, fikirləş, elmi zəruri bilirsənsə, mənə də sevindirərsən, Allahı da sevindirərsən, istəyirsənsə get öyrən, amma istəmirsənsə özün bilərsən. Və nəticəsi də yaxşı olur bunun. Nəticəsi də daha yaxşı olur.